Assalamualaikum, hörmətli tamaşaçılar. Mən Albina Muhitjan, bugün sizlər bilən ətrafımızdakı dünya namlıq yeni proqramımızı görüşkünümgə intayın xursanmən. Bu proqramımızda Qadam kanalının görərmənləri qandaq yeniliklərini biləlaydı. Şunun bilən birlikdə biz sizlərə qızıqarlıq qandaq məsələlərini tanışdırırıq. Bilginiz kəvatandı. O peytə diqqətiniz ekranımız olsun. Bu proqramımızda adamı heyran qaldırdığan planetla toğrusuda və adamın küçüyə boysunmaydığın tılsım təbiət küçləri toğrusuda biləlaysınız. Biz bilən birlikdə mühim və qızıqarlı hadisələri görüb özünüzü heyran qaldırın. Dünyadakı qızıqarlı hadisələr bilən mühitlə toğrusuda birlikdə tanışaylı. Бүгінгі біздің программымыз Қашқар шәһәріге арналды. Һәр күні әтігенлігі Шинжаңдегі бұрынғы Қашқар шәһәріде саяхатчылық аймағының ечіліш мерасымы өтуді. Қашқайға келген һәр бір саяхатчы бұл мерасымдан бәхриман бола алады. Thank you.
我们的花火一年四季不止一世，我们的美食让人垂涎欲滴。接下来给大家展示的是我们的热热闹闹的八家。 Қидими Қашқар шәһәрендә саяхәтчеләр милли тәгамлардан игыз тигеп, шуның белән берлектә милли киемләрне сетеп илешкә ва алаһиды макияж ясашка имкан итә ба. Адамны хәйран калдырдыгыны юл үстидә 300 елдан артык ясалган коны үйләме ба. Ана юрту,
ham qashqar. Vaqt o'tsi o'xshar xuddi bog'larga. Bağlarga huzur birer miskin şiray dillarga ana yurtum güzel Qashqar köç Sayahatçilarga arnalgan konu üylerden bilek yeni yasalgan üyle mi ba? Ulanın içinde Salamet Gül üyi alahidi közge tüşüdü. Başka üylerden bu üyinin kandak alahidliği bay geligini bilem siz? Allahidiligi şundaki, üy egisi gülü mihmabub kegen qadirlik insanlar üçün naqşı etip, usul oynap, öz talantını köstüdü. Salamet Gül üyigi kegen sayahatçilerinin həmisi üy egisi və üyinin Allahidi yaslış ülgüsüge hayran bolub, yaxşı təsirat elib qaytadığını eniq. Yaxşımsınız, Salamet Gül. Yaxşı, yaxşı, özünüz yaxşı durdunuz mu? Rəhmət. Siz qayırdın gəldiniz? Almadı. Almadı, Qazıqstan? Qazıqstan. Minin bu ailəm kəginiğinizi intan xoşal mən, üyəm geçirib sizin bir körüsü çıxay. Bu olsa minin bir illik ailəm. Minin bu ailəm hazır sayat orunud boğacqa, mən müşu ərqaysi dövlətlədən. Kəlgən soyacılın kütüb qılıbadı mən. Soyacılar bu öydə çay üstlər buldu, usul köyüsü buldu, andın yataqdı, yosu buldu. Şuna bu üyəmdən sözü intan yaxşı. Bu hazır biz Uyğurlarınki həqiqi ən-ənvi ailəsi. Muşu bizəklərimi, milliyici bizəlgən, muşu qış oyumlarını işildib, yağac oyumlarını işildib, oşuna bizəgən tutub. Ma boza əncür dərxi. 60 yıldan artıq oldu. Əncür dərxi. Bizim öydə sayaçlar köpmükən. Ma ola bolsam, içkiri ölkələrdən kəlgən sayaçlar. Bula bizim öydə tamaq veydi o. İlə usul gördü o. İnan yaxşı şuna. Minin kündü bulduğun ticaretim yaxşı. Bir gündə çıx. 100-300-ci sayacı müşəyidə usul görəb, tamaq yəb qıldı. Andın yataqım var, işin məsini əqirib çıxay. Salam bi! Salam bi! Bizim bu ailəmiz hər vaqqət müşünə qızğın miman kütüb olumuz. Müşü dəsqallarımız mı hər vaqqət silər üçün müşündə siliqliq. Silərinin müşü bizim quli ailəmizgə kilsinləni qızğın qarşalımız. Sen hoşunga kelimen kelimen kelaman rencı qaldım nimishke bilaman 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 kelmadaysan hoşunga kelimen kelimen kelaman rencı qaldım nimishke bilaman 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 Salam dostlar yaxşımısızlar mening ismim Salamet Gül bu uyumning ismi bo'lsinmi Qulinin ailesi. Minin bu ailem bolsa, intayin ıllıq bir aile. Mən müşü Qazıqstandiki Uyğur qırındaşlarımını bizden öyü kilip, mihman bulat kitçinlani, qızğın qarşalı mən. Baktutsi, oxşar xuddi bağlarga, huzur birer miskin şiray dillarga. Ana yurtum güzel Qashqar köçsi, Dərdlənər dıldan dastallarda Ana yurtum güzel Qashqar köçsi Dərdlənər dıldan dastallarda
Салам Кашкар, güzel Кашкар, ана юртум. Салам Кашкар, güzel Кашкар, салам Кашкар, ана юртум. Салам Кашкар, ана юртум. Салам Кашкар. Мушының білін әтрапымызге дүния программысы аяқлашты. Хөрмәтлі көрермен, қадем каналының еңліқлерден чәтті қалмайдысыңыз, каналымызға абуне болын. Сіле білін бірге болған Альбина Мұхитжан, еніп көрішкіжен, сақ саламет болайлы. Хайр хош!